İskender ve Semender Vahid oğlunun xatirəsindən sorulmuş yarışdır. İstəyirəm bunu hər birimizin nəzərinə çatdıram ki, biləsiniz ki, kimin hansı bir igidin, hansı bir qəhrəmanın xatirəsində keçirilən yarışda siz iştirak edirsiniz. Vətən müharibəsinin şəhidi Səməndər İskəndərovun xatirəsinə həsr olunmuş sərbəst güləş üzrə məktəblər və az yaşlılar arasında Respublika turniri baş tutmuşdu. Respublika turniri təntənəli şəkildə keçirilmişdir. Yarışın təşkilatçısı Zirvə İdman klublarının baş məşqçisi Elvin Aslanovdur. Bu cür təşəbbüslər şəhidin ailəsi üçün kiçik təsəllidir. Valideyn üçün övlad itkisi çox ağırdır. Amma belə də onlar biraz daha da gümrük olurlar. Bundan sonra da bu cür yarışlar olacaq, orada gənc idmançılar iştirak edəcəklər. Amma şəhid Səməndər İskəndərovun adına olan yarışda iştirak fərqlidir. Burada siz hamınız qalibsiniz, çünki şəhidlər öz qanları hesabına torpaqlarımızı azad ediblər. Ümid edirəm ki, bu cür turnirlər davamlı olacaq. Vətən uğrunda ölüm mərd üçün fərəhdir. İnanıram ki, yeniyetmələr tarixi unutmayacaqlar, ümid edirəm ki, bu cür turnirlər davamlı olacaq və gənclərin yetişməsinə xidmət edəcək. Qeyd edək ki, şəhid Səməndər Vahidoğlu İskəndərov 23 iyun 1996-cı ildə Masallı rayonunun Sərçuvar kəndində anadan olub. Azərbaycanın milli qəhrəmanı Səfəralı Məmmədov adına Sərçuvar kənd tam orta məktəbini bitirdikdən sonra 2014-cü ildə Masallı rayonundan həqiqi hərbi xidməti yola salınır. Salı hərbi hissədə həqiqi hərbi xidmətini toqçu kimi uğurla başa vurub. 27 sentyabr 2020-ci il tarixində başlanan vətən müharibəsində bir çox istiqamətlərdə gedən şiddətli döyüşlərdə qəhrəmanlıq və igidlik göstərən Səməndər düşmənin xeyli sayda canlı qüvvəsini məhv etmiş və itkimizin az olması üçün yaralı əsgərlərimizi döyüş meydanından çıxarmaqdan ötürü əlindən gələnə əsirgəməmişdir. Döyüşdə böyük şücaət göstərən Səməndər İskəndərov Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda canından keçməklə Şuşa uğrunda gedən şiddətli döyüşlərdə qəhrəmancasına şəhid olmuşdu. Şəhid Səməndər Vahidoğlu İskəndərov Sərçuvar kənd qəbristanlığında izdihamla torpağa tapşırıldı. Subay idi. 6 ay idi ki, nişanlanmışdı. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunun şərəfli yerinə yetirdiyi üçün Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin sərəncamına əsasən Səməndər Vahidoğlu İskəndərov ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilmişdir.